Şah babam xətayı ey Sultan Səlim, çaldıran deyəndə utanıram mən. Əsrlər keçib düzəlmir qəddim, sizin yeruza utanıram mən. Əziz Azərbaycan milləti, gördüyünüz kimi neçə gün qabaq bir alçaq fikirsiz çaqqal özünə layiq və özünə yaraşan qeydən sözləri Türk dövlət başqanlarına işlədibdir. Bunlar həman adamlardılar ki, Azərbaycanla Ermənistan savaşında Azərbaycan türk müsəlman məscidlərin tövlə eləyib doğuz dolduran ermənilərin yanında duran insanlardılar. Biz heç vaxt şəffaf saziyi tarixdən qaçmamışıq. Cilovluq qəziyyəsində Batı Azərbaycanda erməninin törətdiyi cinayətlərin qabağın Osmanlı gəldi aldı. İndi bu alçaq fikirsiz İran şəhrinin çaqqalı, faşist quyruğu gəlib çaldıran savaşından danışır ki, İngilisin Avropanın Səfəviyə dəstək verməyinin və qardaş davası salıb türkləri paramparça eləyib zəiflətməsinin həmişə nəfi İngilis ilə Avropaya olur gəlib ona raci danışır. Üzümü dönə-dönə tuturan bu İran şəhərlərin, faşistlərin alçaq fikirsiz çaqqallarına ki, daha bundan bu yana siz türklərin içində qardaş savaşı görə bilməyəcəksiniz. Sizin kimi alçaq fikirsiz insanlar danışdıqca daha türk gücləşib, daha deyəcək ki, türkün türkdən başqa dostu yoxdur. Əziz Azərbaycan milləti, bunlar qutları tutub Azərbaycanda qolların bağlayıb bu cür çaqqallar hökm eləyir, danışır. Daha bilmir ki, çaqqalın hökmü qurt ayağa durana qədərdir. Bunlar İran şəhrinin, heyvan şəhrinin, nadan siyasətlərinin elədiyi ilğanın sayəsində əvəzin ki, həmsaya müsəlman türk neçə onlar 20-lərcə güclü dövlətlərin yanında gedib duralar və onların siyasi, iqtisadi güclü gedişatlarından millətimizin nəfinə istifadə eləyələr. Həmişə onların qarşısına durublar və harda bir patlaq əlinin dalı qabağını tanımayan millət var. Onların yanında durublar ki, gördüyünüz kimi də ipin ucu həmişə gəlib əllərinə. Yenə dönə-dönə üzümü tuturan bu alçaqlara deyirəm ki, siz nə qədir türklərin dalısıca, türk millətin dalısıca tohin təhqir geçsiniz, türk daha güclənib, daha ittihatlanıb, deyəcək türkün türkdən başqa dostu yoxdur. Azadlıq, ədalət, milli hökumət.